Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. 050-742-2233 həkimin nömrəsidir. Zəng edib qəbuluna yazıla bilərsiniz. Daha çox tibb xəbər oxumaq üçün isə sağlamolun.az saytına daxil olmağı unutmayın. Hamilə xanımların ürəyi bulanırsa, bu demək deyil ki, qidalarında və yaxud da onların bədənlərində hansısa bir problem var. Əksər hallarda hamilə xanımlarda ürək bulanmanın intensiv, yəni tez-tez olmağının səbəbi həyat yoldaşının, yəni gələcək uşağının atasında olan qaraciyər problemidir. Yəni, hamilə qadınların ürəyinin bulanmağının səbəbi kişilərdir. Hamiləlik zamanı ürək bulanmasının səbəbi atadan qaynaqlanır. Atanın qaraciyəri sağlam deyilsə və çoxlu zəhərli yığılma varsa, hamilə qadın həddindən artıq ürək bulanma və qusma yaşayır. Qadınların 70%-i hamiləlik zamanı ürək bulanma və qusma ilə qarşılaşır. Bəzi qadınlar üçün bu, həm onların, həm də doğulmamış uşaqlarının həyati riskinə səbəb olur. Hiperemesis gravidarum kimi tanınan şiddətli ürək bulanma və qusma vəziyyəti hamiləliyin ilk trimestrində xəstəxanaya yerləşdirilmənin ən yayılmış səbəbidir. Nature jurnalında dərc olunan son araşdırma səbəbin GDF-15 hormonu olduğunu müəyyən edib. Bir qadının özünü necə xəstə hiss etməsi, hamilə qalmadan əvvəl bu hormonun nə qədər istehsal olunduğundan və onun bu hormonun təsirinə qarşı müqavimətindən haslıdır. Tədqiqatlar göstərir ki, qadının hamiləlik dövründə keçirdiyi ürək bulanma birbaşa plasentanın fetal hissəsi tərəfindədir. İstehsal olunan, qana göndərilən GDF-15 miqdarı və bu hormonun ürək bulanma təsirinə nə dərəcədə həssas olması ilə bağlıdır. Plasenta atanın genetik materialı ilə yaradılır. Bu hormonun həddindən artıq ifraz olunmasında atanın genetik materialında baş verən epigenetik dəyişikliklər mühüm rol oynayır. Mənə qaramat deyirsiniz, amma Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri məndən heç də geri qalmır. Bu dəfə belə bir rəsmi məlumat yayıblar ki, 77% xərçəng xəstələrinin sayı artacaq. Baxaq görək, bu açıqlamanı etməyə onların nə sövq edib? Siqaret aludəliyi, ətraf mühitin çirklənməsi, stres və düzgün qidalanmamaq xərçəng hallarını artırır. Türkiyədə hər il təxminən 250 min insana xərçəng diaqnozu qoyulduğu halda 2040-cı ildə bu rəqəmin 50% artacağı ortaya çıxıb. Kişilərdə ən çox ağciyər xərçəngi, qadınlarda isə süd vəzi xərçənginə rast gəlinir. Dünyada hər il təxminən 19,5 milyon insana xərçəng diaqnozu qoyulduğu halda təxminən 10 milyon insan bu xəstəlikdən dünyasını dəyişir. Türkiyə Səhiyyə Nazirliyinin məlumatına görə bütün yaş qruplarında xərçəngə tutulma nisbəti kişilərdə 9,3%, qadınlarda isə 8,3% olmaqla 3-cü yerdədir. Ümumdünya Səhiyyə Təşkilatına bağlı Beynəlxalq Xərçəng Araşdırmaları Agentliyinə yayılan məlumata görə ötən il 20 milyon yeni xərçəng hadisəsi qeydə alınıb. Ümumdünya Səhiyyə Təşkilatının yaxın müddətli proqnozları bu rəqəmlərin nizamsız qidalanma, tütün məmulatlarının istifadəsi, hərəkətsizlik və streslə artacağını proqnozlaşdırıb. 2050-ci ildə dünyada 35 milyondan çox yeni xərçəng hadisəsinin olacağı təxmin edilir ki, bu da indiki halların sayından 77% çoxdur. Təəssüflər olsun ki, ölkəmizdə anemiyadan əziyyət çəkən kifayət qədər insan var və ölkəmizdə ən çox yayılan xəstəliklərdən biridir. Bəs bunun səbəbi nədir və qan azlığı ürəyə necə təsir edir? Bu barədə Baku City Hospitalın kardiyoloqu Validə xanım Ağayeva danışıb, baxaq görək doktor bizə nələr deyib. Ürəyimizin sağlam olduğunu hansı müayinə ilə öyrənə bilərik? Bu sualın cavabını kardioloq Validə Ağayeva, Xəzər 103 FM və Səhiyyə TV-nin birgə layihəsi olan radioterapiya verilişində deyib. Ən rutin müayinə bu EKG müayinəsidir. Həm tez başa gəlir, həm ucuzdur nisbətən onun ödənişi də azdır.
həm də tez əmələ gələn çətin olmayan bir müayinədir. Damar daralması varsa, əməlli, yəni faizli bu damar daralması varsa, EKG-də biz işemiyanı görə bilərik, amma 100% yox. Ola bilər ki, pasientə yenə dediyim kimi çıxmasın və biz onda stres test eləyirik. Amma stres test hamını eləmirik, o rutin deyil. Amma EKG rutindir, hamıya. Balaca uşaqdan tutmuş, müəyyən yaşda, düzdür, lap körpəyə, anadan gəlmə biz kardioqrama eləmirik, çünki o çox informasiya vermir, eho eləyirik. Amma biraz böyük uşaqda, 3, 4, 5 yaşında məktəbli uşaqdan tutmuş, yaşlı 90 yaşında, 100 yaşında adama qədər biz onu eləyə bilərik, o heç bir problemi yoxdur. Yəni ilk növbədə bu müayinə olmalıdır hamıya. Həmçinin kardioloq bildirib ki, koaqulogramma, şəkər analizi kimi müayinələrdən keçmək lazımdır. Xəstə şəkərli diabet olmadığı halda belə o analizi verməlidir, çünki qanda qlükozanın çox rolu var. Tanış olun, rəqəmsal demensiya, 21-ci əsrin yeni xəstəliyi. Nədir simptomları, necə müalicə olunur, ümumiyyətlə müalicə olunurmu? Bu sualın cavabı sujetimizdə. Yazıçı və mentor Jim Quick insanların getdikcə daha çox istifadə etdiyi ağıllı cihazların onları ağılsızlaşdırdığını iddia eləyir. Qadjetlər insanlar üçün xarici məlumat bazasına çevrilib və onlar artıq öz yaddaşlarından istifadə eləmir. Onun fikrincə, kompüter və telefon qarşısında nə qədər çox vaxt keçirsəniz, Alzheimer xəstəliyi və demensiyanın erkən başlama riski bir o qədər yüksəkdir. Quick bildirir ki, dünyada aparılan bir çox araşdırmalar sübut edib ki, insanların yaddaşlarından istifadə etmədikdə ağıl zəifliyi yaranır. Artıq bu halada rəsmi ad verilib, rəqamsal demensiya. Bu nasazlığı necə tanımaq olar? Sadə zehni əməliyyatları edə bilmirsinizsə, məsələn, vurma cədvəlini xatırlamırsınızsa, bir şeyə fikir cəmləməyə çətinlik çəkirsinizsə, qısa videolardan başqa heç nə izləyə bilmirsinizsə, görməli vacib işi unudub xatırlaya bilmirsinizsə, deməli narahat olmağa əsas var. Bu, insanın daim nədənsə, məsələn, mesajlara və sosial şəbəkələrə diqqətini yayındırmağa alışması ilə bağlıdır. Bundan əlavə, rəqəmsal demensiyadan əziyyət çəkən insanların yaddaşı daha zəif olur. Ağ dərili mavi gözlü xanımlar, təəssüflər olsun ki, məhz bu fiziki göstəriciləriniz sizin xərçəng olma ehtimalınızı daha da çoxaldır. Alimlər bunu nə ilə əlaqələndirirlər? Günəşin, ağ dərinin və mavi gözlərin ümumi olan hansı faktor var? Birlikdə baxaq. Dəri xərçəngi açıq dərili insanlar üçün təhlükəlidir. Bununla bağlı olaraq günəşin zərərli şüalarından qorunma üsullarını bilmək vacibdir. Bunu Biləcik Təhsil və Araşdırma Xəstəxanasında çalışan mütəxəssis Dr. Hatice Pelin Dəmirəl Bulut deyib. Dr. Bulut açıqlamasında bildirib ki, açıq dərili hər 10 adamdan 3-ü dəri xərçəngi riski altındadır. Günəş şüası dəri xərçənginin inkişafı üçün ən vacib risk faktorudur. Bundan əlavə, yaşlı insanlar, kürən saçlılar, açıq dəri və açıq göz rəngi olanlar əlavə risk faktorlarındadır. Həkim bu cür insanların günorta saatlarında gün altında 30 dəqiqədən çox qalmamağı, günəşdən qorunma kremləri istifadə etməyi və gün eynəkləri taxmağı məsləhət görüb. Ürəyiniz bulanırsa, bu bir çox xəstəliklərin göstəricisi olar və bütün bu xəstəliklərin hamısının çox ciddi fəsadları var. Ona görə ürək bulanmanız bir dəfə olmayıbsa və həftə ərzində ən azı 2 dəfə təkrarlanıbsa, təcili həkimə gedin. Çox rast gəlinən ürək bulanma təkcə hamiləliyi və zəhərlənmənin əlaməti deyil. Ürək bulanmaların səbəbləri fərqli ola bilər. Bu, qastrit, kolit, xora, enterokolit, mədə və 12 barmaq bağırsağın iltihabı xəstəliklərinin də simptomları ola bilər. Səhər tezdən qalxan kimi ürək bulanma öd durğunluğu, öd şirəsinin mədəyə axması zamanı olur. Xüsusən səhərlər və uzun müddət ac qaldıqda, istiotlu, acı qidalar yedikdə, axşamlar ağır, quru və qızardıqda qızdırılmış yeməklərdən sonra ürək bulanmalar, öd və öd yollarının problemi, öd durğunluğu, mədəaltı vəz pankreatiti və xoraların göstəricisi ola bilər. Bundan əlavə, hipertonik kriz, arterial təzyiq qalxanda da ürək bulanma və qusma olur. Baş ağrısı ilə yanaşı ürək bulanma, miqren və klaster baş ağrılarında, kəllə beyin travmaları, şişləri və xəstəliklərində olur. Ciddi ürək bulanma, baş gicəllənmə, baş ağrısı, beynin iltihabı xəstəliyi olan qorxu
yuxulu meningitin əlaməti ola bilər. Ürək bulanma, beyin qan dövranının pozulması, insult əlaməti kimi də bilinir. Bədənin və qaraciyərin intoksikasiyası zamanı da ürək bulanma, eləcə də virus xəstəlikləri, rotavirus, bağırsaq qripində qusma, ishal yol yoldaşıdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə kanalında izləyin. Xəbərlərimizə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. 057-742-2233 həkimin əlaqə nömrəsidir. Mən isə xatırladım ki, daha çox tibb xəbərləri oxumaq xoşunuza gəlirsə, sağlamolun.az saytına daxil olun. Bütün geri dönüşləriniz, xoş sözləriniz və izləmələriniz üçün ayrıca təşəkkür edirik. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.